üçün adam var ki, evində hörmət qoyulmur ona. O gəlib ifirə çıxıbə düşünür ki, natamamlıq kompleksi var insanlarda və həmin natamamlıq komplekslərindən də istifadə edir. Yəni yenə də bu hakimiyyətdir. Bütün bu mühiti yaradan bu hakimiyyətdir. Qarabağ qazilərinə qayğı olmamasını, şəhid ailələrinə qayğı olmamasını, ümumilikdə Azərbaycan cəmiyyətinə qayğı olmamasını hamısının səbəbkarı bu hakimiyyətdir yenə də. Bu hakimiyyət əgər həmin bir bütün hallarda ona sərf edir. Amma Azərbaycan hakimiyyəti düşünmür ki, bu cür halların baş verməsi sabah ölkədə kataklizmlərə gətirib çıxardacaq, qarşıdurmalara gətirib çıxaracaq. Siz baxırsınız, görürsünüz, insanlarımız bir-birinə qarşı necə kinlə yanaşıırlar, necə nifrətlə yanaşıblar. İki nəfəri qarşı-qarşıya qoyurlar, ortada bir nəfər vasitəçi olur, bunun haqqında çox əcayib, çox idbarcasına, çox üzr istəyən ifadəmə görə belə bir ifadələrsə səsləndirirlər. İki nəfəri bir-birinin qarşı-qarşıya qoyur, düşmən kəstirir bir-birinə. Və sabah o insanlar masa ətrafında razılığa da gələ bilmirlər hansı bir problemi həll etməsində. Və hakimiyyət düşünmür ki, Azərbaycan müxalifətindən Azərbaycan iqtidarının arasında olan bu problemlər də cəmiyyət ziyanı çəkir. Biz özümüz görmüşük nə qədər boşanan ailələr var. Ata ilə ananın arasındakı münasibət problemli olanda əziyyət çəkən kimi olur uşaq. Nəhayət də bunu biz anlamalıyıq ki, bu dialoq mühitinin, barış mühitinin, sülh mühitinin formalaşması Azərbaycan cəmiyyətində gərəklidir. 44 günlük savaşda biz nümunə olaraq gördük ki, xalq, müxalifət Azərbaycan iqtidarı birlik oldu. Bizim üçün hakimiyyət ya da düşmürdü ki, hansısa bir kürsünü vəzifəni əldə eləyək. Bizim üçün əsas olan torpaqlarımızın işğaldan azad olunmasıdır. Bizi birləşdirən nədirsə, biz ondan yapışmalıyıq. Biz bizi ayıran məqamlardan yapışmalı deyilik. Biz bizi ayıran məqamlardan tutub da savaş elan etməli deyilik. Həmin o bizi ayıran məqamlar nədirsə, tənqidlər nədirsə, onun üzərindən iş görməliyik.